Nizami Gəncəvinin poeması və Qara Qarayevin simfonik poeması əsasında Leyli və Məcnun radyo tamaşasına qulaq asın. Leyli, Amalə Pənahova, Məcnun, Həsən Əbluc, aparıcılar Əminə Yusif qızı və Aydın Qaradağlı. Bu söz incisini düzen zaman mən, böyle danışmışdı bu nəqli deyən. Ərəb torpağında bir kişi varmış, şöhrəti, hörməti aşıb daşarmış. O imiş başçısı amirilərin, abadmış torpağı olduğu yerin. Övlad arzusu ilə yanırdı qəlbi, ləl üçün sıxılan bir mədən kimi. Onun naləsini eşitdi Allah, ona da bir oğul verdi bir sabah. Şadlıqla 2-3 yaşına çatdı, öz könül bağında azad boyatdı. O yetişən kimi 7 yaşına, düzüldü bənəfşə lalə başına, böyüyüb 10 yaşa çatandan bəri, oldu gözəlliyi dillər əzbəri. Atası gördükdə gülüb sevindi, məktəbə yolladı oğlunu indi. Xırda oğlanlarla qızlar yanaşı, hamısı olmuşdu sıra yoldaşı. Hərəsi bir yerdən, bir qəbilədən, bu ədəb evində öyrənirdi fən. Qeysin elm işində vardı hünəri, dodağı saçardı söz inciləri. Orada bakirə bir inci vardı. Sırada Qeys ilə bir oturardı. Camalı ay kimi süd işıqlıydı. Boyu sərv kimi yaraşıqlıydı. Bir ona düşmüşdü hamının meyli. Zülfü də Leyliydi, adı da Leyli. Qeys onu gördükdə heyrətdə qaldı. Ona könül verdi, könlünü aldı. Qeysin bu sevgisi qızı oyatdı. Könüldən könülə sevgi boyatdı. İçdilər ilk eşqin piyaləsini, 2 can, bir qəlbin duydu səsini. Yoldaşlar elm alıb dərs oxuyurdu. Onlar da eşq adlı elmi duyurdu. Yoldaşlar lüğətdən söz axtarardı. Onların başqa bir lüğəti vardı. Yoldaşlar deyirdi addan, sifətdən. Onlar da eşq adlı bir sərgüzəştdən. Yoldaşlar elm üçün kitab açardı. Onlar da eşqdən söhbət açardı. Hesab öyrəndikcə hər oğlan, hər qız. Onlar özlərini sayırdı yalnız. Böyləcə bir müddət gəlib dolandı. Bu 2 nazənin odlara yandı. Çəkib qılıncını zalım məhəbbət. Bu gənc ürəkləri eylədi qarət. Ürək əvəzində qəm verdi yalnız. Ürəklə səbri də apardı vaxtsız. Onlar bir-birinə könül verdilər. Tezcə dildən dilə düşdü bu xəbər. Bu qəmli dastanın sərgüzəştindən
Hər ağız bir parça deyirdi bəzən. Aşiqlər çalışıb çox əlləşdilər ki, aləm tutmasın bu sirdən xəbər. Lakin bağlansa da ətir şişəsi, yenə duyulacaq xoş rayihəsi. Eşqidən xəbərsiz adamlar ki var, onu Məcnun deyə çağırırdılar. Biçarə Qeys də əlacsız qaldı, bu Məcnun sözünü üstünə aldı. O qədər artdı ki, tənə yarası, gizləndi dəlidən o ay parası. Hicrana dözmədi Leylinin qəlbi, axdı göz yaşları incilər kimi. Məcnun görmədikcə Leylini bəzən bir sel axıdardı hər kirpiyindən. Gözündə qəm yaşı, ürəyində qəm, küçəni, bazarı gəzərdi sərsəm. Səhər ayaq yalın, baş açıq, yalnız, çöllərə qaçardı o vaxtlı vaxtsız. O yarın quluydu, yarsa zindanda, bir qəlb döyünürdü o iki canda. Dilində hər gecə hicran qəzəli, pünhan axtarardı nazlı gözəli. Onun qapısını öpüb hər gecə, yenə qayıdardı oradan gizlicə. Məcnunun dilində əzbərdi Leyli, başqa heç bir sözə düşməzdi meyli. Gedib Leyligilin qəbiləsinə, yurd olan Nəcd adlı dağ sinəsinə, Məcnun ah çəkərdi, ağlardı zar zar. O dağda tutardı daima qərar. Yıxılıb durardı sərxoşlar kimi, əl çalıb oynardı dərdi var kimi. Ürək yandırardı zəngulələri, qaçardı gah geri, gah da irəli. Birdən ağlar gözdə coşardı dərdi, o səba yelinə xitab edərdi. Oyan, tezdən oyan səba yelisən. Ged asıl Leylinin ipək telindən. Söylə ki, eşqindən məhv olan yazıq sənin yollarına döşənmiş artıq. Alır sorağını səba yelindən, o daşa, torpağa dərd açır bəzən. Qoy əssin qapından bir elçi rüzgar, bir ovuc torpaq ver ona yadigar. İpək paltarını geydi asıman, göy öz sırğasını taxdığı zaman, ulduzlar civə tək səpələndilər, şəfəqdə qalmadı onlardan əsər. Qəlbi civə kimi dağınıq Məcnun, 2-3 dostu ilə yaralı, məhsun, şərqilər deyərək yola düzəldi. Qaçaraq Leylinin yurduna gəldi. Qüvvədən düşmüşdü o taleyi kəm. Yarın çadırına yetişdi sərsəm. Ərəb adəti ilə oturub o qız, çadırda yollara baxırdı yalnız. Leyli bir ah çəkib, görüb Məcnunu. Məcnun da fəryadla səslədi onu. Leyli ulduz kimi çadırda təkdi. Məcnun sanki pərdə tutan fələkdi. Leyli duvağını üzündən açdı. Məcnun gileylənib dərddən söz açdı. Leyli çəng tutmuşdu bağrı başında. Məcnun rübab kimi əli başında. Leyli səhər kimi işıqlanırdı. Məcnun da şam kimi qəmdən yanırdı. Leyli bağ içində gözəl bir bağdı. Məcnun dağ üstündə böyük bir dağdı. Leyli yaranmışdı ay kimi parlaq. Məcnun ipək kimi qara idi ancaq. Leyli gül saçırdı ağaclara, bax. Məcnun dür səpirdi şabaş olaraq. Leyli dağıtmışdı saçını nazla. Məcnun qul olmuşdu min iltimasla. Leyli can bəsləyən şərbət içirdi. Məcnun yaxa yırtıb candan keçirdi. Leyli toxuyurdu qəlbində ipək. Məcnun alışırdı bir üzərlik tək. Leyli boy atırdı qızıl gül kimi. Məcnun ağlayırdı bir bülbül kimi.
Leyli keçirdikcə zülfü şanədən, Məcnunun göz yaşı axırdı dəndən. Leylinin əlində müşkün piyalə, Məcnun mey ətri ilə dalmış xəyalə. bunu eğləndirir canan səfası. Ona xoş gəlirdi aşiq vəfası. Onları görməsin deyərək ağyar, qərib tək uzaqdan baxışırdılar. Bunu da çox gördü onlara zaman, quru bir baxış da çıxdı ortadan. Məcnun qohumların yalvarışından inciyib daha da oldu pərişan, cırdı köynəyini, lüt qaldı bədən. Ölmüşəm, ölmüşə nə lazım kəfən? Bu iki aləmə sığmayan bir kəs, bir can köynəyinə yerləşə bilməz. Geymini yırtaraq tikdi bir kəfən, qırıb zəncirini çıxdı məhbəsdən. Dəli tək hər evə yaxın gedərdi, Leyli, Leyli deyib xitab edərdi. Yəmən ulduzunun xəyalı ilə tək nəğmələr deyərdi inildiyərək, beytlər axdıqca onun dilindən yadında saxlardı hər gəlib gedən. Qəlbinin başında çal çarpaz dağlar, üzünü örtmüşdü tozlar, torpaqlar, ələmi, qüssəsi başdan aşaraq, insan məclisindən uzaqlaşaraq, ah çəkib ağladı. Əlacım nədir? Mənim könül mülküm bir viranədir. Avara düşmüşəm xanımanımdan, məskənim olmuşdur mənim biyaban. Nə öz qapımıza gedir bu yollar, nə də yar yurduna bir cığırım var. Ah, səadət təblim gedəli bada, köş təbli çalıram artıq dünyada. Gah mənə bir sərxoş deyir bu yerlər, gah da bir bütpərəst aşiq deyirlər. Öyle zənn etmə ki, bir bütpərəstəm. Mən torpaqla deyil, gül ilə məstəm. Elə bir divanə deyiləm ki, mən bir də azad olam zəncirlərimdən. Suyum bərk bulanmış, bir də durulmaz. Mənim viran könlüm heç abad olmaz. Kaş ki, dəli bir yel əssin bir kərə, soğursun gül kimi məni göylərə, yaxud da şiddətlə ildırım çaxsın evimi, canımı yandırıb yaxsın. Bir nəhəng ağzına atılsaydım mən, dünya qurtarardı xəcalətimdən. Bəd övladı yaratdı məni zəmanə, evdə div oluram, çöldə divanə. Baxdıqca xar olur qohum qardaşlar, adımdan utanır yaxın yoldaşlar. Xəstəyəm, qanımı tökən o cəllad öz keyfində gəzir, qisasdan azad. Taqətdən düşmüşəm, əlacım nədir? Canan, əlimdən tut, can viranədir. Sənə könül verən xəstəyəm ey yar, uğrunda ölməyim daha xoş olar. Bir salam lütf elə, durult suyumu, bircə sifarişlə oxşa ruhumu. Divanə bir mənəm, gizli deyildir və sənin boynunda nədir o zəncir? Canan, o zənciri salma boynuna, qoy mən zəncirlənim, layiqəm buna. Ey mənim diləyim, ağzımda dilim, əl ver, bu quyudan çıxım sevgilim. Ya əlimdən yapış sevimli canan, ya da ki, qoy öpüm ayaqlarından. Hardasan,
Ey mənim dərdimə dərman, nə üçün can almaq xəyalındasan? Şikəstə könlümün nədir pənahı? Səni sevmək midir onun günahı? Belə bəzənmişdi o nazik bədən. Bu bəzəklə çıxdı o kəcavədən. Hörmətçili kişinin evindəki yar, min nəqqaş gözünü kör qoyan nigar, ərinə bağlanıb qalsa da üzdən, dost deyib ağlardı könüldən gözdən. Məcnun bu işlərdən tutunca xəbər, dağıtdı qəlbini yeni qüssələr. Paş düşüncələri artdıqca onun, birə min olmuşdu dərdi Məcnunun. Qanadsız quş kimi sürünürdü bax, quruca nəfəsi qalmışdı ancaq. Axtarırdı yazıq həyat suyunu, daima dörd gözlə gəzirdi onu. O canan yurduna üz tutub gəldi, həsrətdən tük kimi canı incəldi. Küləklə söylədi dərdini ona. Səni özəriyle keyif çəkən sona, hanı o əhd edib oturduğumuz, bir deyib, bir gülüb, bir durduğumuz, hanı vəd etdiyin o şirin visal, sinəmə baş qoyan səndin, ya xəyal? Hanı bu dostluqda vəfa görməyin, nə oldu vəfaya ümid verməyin? Bütün peymanları tərk edərək sən, günahsız üzünü gizlədin məndən. Tutaq könül yoxdur vəfaya səndə. Bəs nə oldu dostluğa verdiyin vədə? Məcnun vəhşilərlə dağda durmuşdu. Onların içində tək oturmuşdu. Səhradan kənarda, nəzərdən uzaq, qalxdı dağa tərəf tünd bir tozanaq. O toz pərdəsinin ardınca gələn bir atlı üzünü göstərdi birdən. Bir nur parçasıydı o gələn insan, biraz yaxınlaşıb düşdü atından. Məcnun duydu onun dost olduğunu, nəcib bir insana oxşatdı onu. Yolçu ehtiramla öpdü məktubu, sonra da Məcnuna tapşırdı onu. Necəsən, ey əhdi qədim olan yar, ey yeddi beşikdə yuva salan yar, səni yəqiq kimi daşda oturan, dağları qanıyla boyuyub duran, ey zülmətdə qalan hızır suyu, sən ilk səhər şəminin pərvanəsisən. Sən ey vəhşilərin qəlbinə həmdəm, pərişan şurinlə dolmuş bu aləm, ey mənim tənəmə hədəf olan yar, sənlə qiyamətə bir yolumuz var. Mən verdim könlümü sənin eşqinə, sən də sevgimizə sadiqsən yenə. Bildir, işin nədir? De, nə haldasan? De, kimi sevirsən? Nə xəyaldasan? Sənin bəxtin kimi uzağam səndən. Biz ayrı olsaq da, səninkiyəm mən. Allanmış ərimi sevmirəm, haşa, bir gecə yatmamış mənlə baş-başa. Hicrana düşdüysə bu dünyada, ah, söylə ey sevgilim, məndə nə günah? Ah, səni duymayan soyuq bir ürək, bəlalar içində ağlasın gərək. Eşqinə sadiqəm, yolunda dustaq, dərdinə şərikəm, qəmimə ortaq.
Yurdum ayrısa senin yanından, ruhum ayrılmamış yanından bir an. Derdindən, qəmindən mən xəbərdaram, çarə axtarıram onlara müdam. İkicə günlükdür bu düşərgəmiz, yola getməliyik zəmanə ilə biz. Sənə camal verən, rəng verən bu ev darısqal olsa da gəl onu sən sev. Günlərin yenə mi boş keçəcəkdir? Bir az sakit ol ki ömür gödəkdir. Məcnun bu məktubu oxuyan zaman çıxdı qönçə kimi öz qabığından, qasidi ordaca saxlayıb bir an gah əlindən öpdü, gah ayağından. Ah, nə kağızım, nə qələmim var. Cavab gözləyəcək məndən o nigar. Açdı heybəsini qasid belindən, heybənin içini tökərək birdən yazı şeylərini göstərdi ona. Sonra qaydasınca verdi Məcnuna. Məcnun ki qələmi aldı əlinə, min bir nüqtə verib nəqş açdı yenə. Bu məktub sənədir, ey üzüm ahım. Sənsən bu dünyada son qərargahım. Canım, ayağının torpağıyam mən. Bəs kimin suyusan bu saflıqla sən? Mən ki alçalıram qədəmlərinə, kimin ətəyindən tutursan yenə? Mən sənin dərdini gizli çəkirəm. Bəs kimin qəmidir sən çəkdiyin qəm? Çiynimdə çəkdiyim bu yük sənindir. Kimin sırğasını taxmısan? De bir, səni yastanası mehrabım sənəm. Camalın olmuşdur cahanda Kəbəm. Səni ey yad qoltuğa sığınan dilbər, qəlbinə çox yatır o seçdiyin ər. Sən buz lövhəsinə yazdın adımı, qırıb yerə tökdün qol qanadımı. Ey könül ovçusu, vermədin aman, can gedir, nə zaman dost olacaqsan. Budur bax, vurduğun dil yaraları, mən yanıb qurtardım, sənsə coş barı. Mən dərddən ölsəm də rəqib sağ olsun, qoy ibn salamın kefi çağ olsun. Halımın səndədir yaxşı yamanı, bu verdiyin dərdin sənsən dərmanı. Özün də aşıqsən, bilirsən ey yar, sevən ürəklərdə qısqanclıq olar. Tək eşqin göstərsə mənə özünü, görməsəm də olar sənin özünü. Qoy heç tapılmasın yarama məlhəm, sən salamat qalsan, nə qüssə, nə qəm. Qoy məni zillətə salsa da hicran, sən ondan uzaq ol, sevimli canan. Əri canfişanlıq edib Leyliyə, xoş üz göstərərdi, şad olsun deyə. Leylinin qəlbi isə tutqun, pərişan, soyuq qarşılardı onu hər zaman. Əri isə daima qəmlər yeyirdi, ona keşik çəkib, şükür deyirdi. Hünərlə səbr edib, qəmlə gəzərdi, özünü aldadıb, dərdə dözərdi. O qədər visalsız keçdi günləri, qəmdən xəstə düşdü Leylinin əri. Pozuldu bədəni qəmlə möhnətdən, artıq İbn Salam düşdü qüvvətdən. Qızdırma qoymadı canından əsər, qalxdı hərarəti beyninə qədər. Xəstə 2-3 gün darda qalaraq, nəfəs vurmadıydı səhhətdən uzaq. Elə ki, təngidi köksündə ürək, çırpdı şüşəsini daşlara külək. Yel kimi dünyaya əl edib həmən, qurtardı dünyanın işgəncəsindən. Ərinə el dəbi yas tutmaq üçün qəm ilə üz-üzə oturdu hər gün.
Yaz bəhanəsi ilə yüksəldi səsi, 7-ci fələyə qalxdı naləsi. Qəlbində hicranın tükənməz dərdi, üzünü, gözünü sillələyərdi. Artıq nə qorxusu, nə qeydi vardı. İstədiyi kimi nəfəs alardı. Ərinin yasını qurtardı, yenə çəkdi qəm evini ata evinə. Qıfılla bağlanmış o dür, o canan, qapını qıfılsız gördüyü zaman, çarə axtarmaqda tərpənib zirək, səhhət axtarırdı çarə gəzərək. Hicrədə əyləşib fikir eylədi, Zeydi çağırtdırıb belə söylədi. Bugünkü intizar günü değildir. Bu visal günüdür. Get yara bildir. Qoy alım onunla könüldən nəfəs. Həm nəfəslərimdən qalmamış heç kəs. Pusquya gəlməmiş insafsız əcəl. Bir onu görsəydim əcəldən əvvəl. Leyli xəznədəki xəzlə ipəkdən bir paltar çıxartdı o nazik bədən. Ona layiq olan bir neçə şey də şah kimi götürüb tapşırdı Zeydə. Zeyd isə şadlanıb bu hədiyyədən, ucaldı dağ kimi qalxaraq həmən, bütün paltarları çölə gətirdi, qanadsız Hümaya müjdə yetirdi. Bütün paltarları verdi Məcnuna, xoş xəbər danışdı Leylidən ona. Məcnun bu xəbərdən şadlanıb o dəm, atlanıb düşürdü o taleyi kəm. Sonra da üzü ilə yer süpürərək, şükür səcdəsinə o baş qoydu tək. Şeir deyə üz qoyub yola, şəkər dağıdırdı o sağa sola. Dişili, erkəkli bütün vəhşilər onun arxasınca yola düşdülər. Zeyd xəbər yetirdi o Zübeydiyə, bu qoca xəlifə yumşalmış deyə. Məcnun ki, çəkdiyin qəmə sirdaşdır, o bugün qapında torpaqdır, daşdır, səcdənə düşmüşdür. Rəhm et Məcnuna, içəri gəlməyə izin ver ona. Leyli bu müjdəni eşidən zaman xərabaya döndü bu abadlıqdan. Məcnun seyr elədi dərdli cananı, ayaq pərdəsində görüncə canı, naləsi titrətmə saldı göylərə, o da huşdan olub yıxıldı yerə. Cansız bir dirəkdi o nazik bədən. Məcnun da canlı bir ölüydü bilsən. Dünyanın səsindən tamam bir xəbər. Huşsuz uzanmışdı o sevgililər. Leyli utanaraq qızardı gül tək. Torpaq qəribinə yaxın gələrək, əlindən yapışıb çəkdi irəli, çadırına apardı o gözəl pəri. Onu çadırında oxşadı nazla, ovutdu qəlbini min bir avazla. Artıq qucaqlaşın deyirkən zaman, bu əldən getmişdi o biri huşdan. O əziz qonağın eşqi ilə durdu, onu bəzəndirib min zinət vurdu. Öz gözəl saçının həlqələrindən ona çalma hördü o nazik bədən. Onu qəlb evinə eylədi sultan, həmail qolunu saldı boynundan. Sonra da bərk bastı bağrına birdən, 2 gül cücərdi bircə qönçədən. Zəncirdən açıldı əlif ilə lam, üzdən bir-birinə yapışdı tamam. Birləşdi bu zaman uzaq qütblər, bir nurla parladı o 2 səhər. Könülləri yanmış o 2 dildar, bir gecə, bir gündüz belə qaldılar. Nə onun, nə bunun qalmışdı huşu. Ortadan uçmuşdu ehtiras quşu. Elə ki, visalla açıldı səhər, kəsildi şam kimi danışan dillər. Qanlı göz yaşında boğulub gedən, Məcnun da alov kimi dil açdı birdən. Ey sənəm, qənd kimi dodağın vardır. Dilimi bağlayan o dodaqlardır. Düşün ki, ağzında dil yoxdur canam. Dil deyil, bir tükdür bu dilim, inan.
Mənim də tapdığım sənsən, ey sənəm. Sənin də quyuya saldığın mənəm. Mənim üçün sən varsan özümdən əvvəl. Çünki mənim deyil, sənindir bu əl. Neçiyəm? De kiməm mən taleykəm. Dünya şahiddir ki, sənin kölgənəm. Visal ümudunla güldüyüm vaxtlar mənə dad verərdi o xoş intizar. Elə ki sevgilim əlimə keçdi, işim bənliyimdən uzağa düşdü. Sənə könül verən aşıqə canan, əldən düşdüyü vaxt əl uzadırsan. Can sənə peşkəşdir, nə qədər sağam sənə ömrüm boyu baş qoşacağam. Baş sənsiz olarsa ayrılsın təndən, can sənsiz olarsa çıxsın bədəndən. Hər gün ayağına baş qoyan gərək, məndən can verməkdir, səndən istəmək. Nə qədər ki sağam, sənsən nigarım, sənsən öləndə də pərəstişkarım. İki parça olan bir zirəyi biz, bir can parçasıyıq, bil ki ikimiz. Mən yoxam, dünyada sənsən var olan, bu xəyali surət özünsən, inan. Yox, yanılıram, can birdir canan. İkilik qovğası çıxmış ortadan. Necə birləşirsə bir bəm ilə zil, birləşən canımız ayrılan deyil. Bir xəzinədəndir ürəyimiz bax, arada ikicə sifət var ancaq. Xoş olar bir hərəm seçsək ikimiz, xoşdur bir addımda qərar tutsaq biz. Cüt ağız qılıncın qını bir olar, badam cüt məğzılı bir qabığı var. İki həmcin sərf düşsə bir yerə, onlar bir yazılar səhifələrə. Gəl iki hərf yaz bir adda ey yar, iki damla tutsun bir camda qərar. İncəsən, ikiyə vurma biri sən, gəl təki təkə vur, əgər arifsən. Məcnunun göz yaşı tufanlar açdı, min belə dürrülər, incilər saçdı. Leyli can yandırıb ülfətlə, nazla, Məcnunu oxşadı min bir niyazla. Xətər saçılırdı qara saçından, ağzı da zərifdi ətir qabından. Qızın ay üzündə o incə dodaq, şəkər paylayırdı ətir saçaraq. Məcnun seyr etdikcə gözəl yarını, cırmağa başladı öz paltarını. Hissizlik şərabı çox təsir etdi, ayağıdan düşərək əldən də getdi. Könlünü üzürlə eləsə də pak, taqətsizlik onu etmişdi həlak. Gördü ki, sümüyə dayanmış bıçaq, aldığı zərbədən həlak olacaq. Qılıncı başından, başını teşdən götürüb çöllərə yollandı birdən. Onun kəsilmişdi səbri, qərarı, sızlardı yanında çöl heyvanları. O öz aynasını verərək yara, başqa bir ayinlə çıxmış yollara. Yarının zülfünü qucaqlayaraq, o öz varlığından düşmüşdü uzaq. O öz varlığını unutmuşdu, bax, varlığı, mənliyi Leyli idi ancaq. O gülər baharı görəndən bəri, birə min olmuşdu eşqin qəmləri. Leyli aşığını görüncə darda, gördü öz könlünü min intizarda. Elə ki, ayrılıq zamanı çatdı, o köhnə sevdası birə 10 artdı. İş gəlib o yerə çatdı ki, birdən düşüb xəstələndi o nazik bədən. Qara qızdırmaya düşdü o canan, dodaqlar qaysıdı bu qızdırmadan. Anaya sirrini açdı balası, dedi ki, Başımın çoxdur bəlası. Ana, mən ahuya əlacın varmı? Südlə zəhər içdim, dərman olarmı? Gizlimdən nə qanlar uddum, anacan. İndi ürək dərdim aşır ağzımdan. Canım dodağımdan çıxırsa bu dəm, nə olar sirrimi açıb söyləsəm? İşqindən didərgin düşən o bədbəxt, ölüb getməyimi eşitdiyi vaxt, sənə baş sağlığı getirmək üçün bizim bu çadıra gələcək bir gün. Sən Allah,
Çıkmasın sözüm yadımdan. Ona alçaq gözlə baxmayın bir an. Mən onu tutmuşam canımdan əziz. Onu məndən sonra əzizliyin siz. De ki, bu can çıxan köhnə saraydan Leyli zəncirini qırdığı zaman eşqinlə torpağa gömdü canını, uçurdu ömrünün xanımanını. O eşqin yolunda mərdanə getdi, aşiqlik yolunda can qurban etdi. Sorsa ne cür etdi həyata vida, de sənin eşqinlə o getdi bada. Ne kadar dünyada nəfəsi vardı, sənin qəmlərini canda saxlardı. De, torpaq olsa da bugün niqabı, yalnız səni çalır onun rübabı. Bu sözlə Leylinin doldu gözləri, başqa bir aləmə köçdü o pəri. Öz gizli sirrini danışdığından sevdaya can verdi dilində canan. Leyli ki torpağı eylədi məskən, xəzinə divarı oldu dəmirdən. Ərəblər bu dərddən bağrı qan oldu, onun zülfü kimi pərişan oldu. Qızın həsrətini çəkən adamlar ah çəkib, of deyib, ağladı zar zar. Dostlarım behişdi, Leylinin qəbri cənnət qoxuyurdu ilk bahar kimi. O müqəddəs qəbri öpərdi yellər, onu ziyarətə gələrdi ellər. Ay batdı, dolanıb keçdikcə günlər, qəlbi qırıq Zeydə çatdı bu xəbər. O çırağı sönmüş qaranlıq gecə, o yoldan azmışı taparaq təkcə, onun qarşısında zar zar ağladı. O dağlanmış qəlbi yenə dağladı. Cırıb üz gözünü o birdən-birə, ah çəkib başını vururdu yerə. Məcnun öz dostunun baxıb rənginə, gördü bulut kimi tutulmuş yenə. Qardaşım, nə olmuş? Nə var? Nədir nəfəsindən çıxan alovlar? Nədən üz gözünü dağıtmısan sən? Nədən paltarını qara geyimsən? Zeyd dedi, bəxtimiz gəlmişdir qara. İşimiz çox yaman düşmüşdür dara. Leyli, gözəl Leyli yerə gömüldü. O sənin dərdinlə yaşayıb öldü. Bu sözdən Məcnunun büküldü beli, sanki zəlzələdən tutuldu dili. Bütün fələklərə nifrət deyərək, qaçdı səhralara o vəhşilər tək. Cırdı paltarını o min dəhşətlə, vəhşilər baxırdı ona heyrətlə. Onun sellər kimi göz yaşı vardı. Ona baxanlar da belə ağlardı. Dalınca sürünüb Zeyd kölgə tək, onun kölgəsindən dilərdi kömək. Qəlbində sızıltı, gözləri giryan, dağları daşları saldı ayaqdan. Tab edə bilməyib bu intizara, istədi baş çəksin o dost məzara. O beli qırılmış, şikəstə qamət, gecəsi bir məhşər, günü qiyamət, uzaqdan o qərib məzarı görəcək, düşdü torpaqlara nurdan kölgə tək. Sonra yar qəbrinə qoyub başını, ah deyib, axıtdı o göz yaşını. Sən ey xəzan görmüş körpəcə gülüm, dünyanı görməmiş ölən sevgilim,
Ey xərabə qalan bağı gülüstan, bar verib barını yeməyən canan, torpağın zülmünə dözürsənmi sən? Bu dərə dibində söylə, necəsən? O qara xallardan varmı bir əsər? Söylə, nə haldadır o ahı gözlər? Necədir yaquta bənzər dodaqlar? Ətirli saçların necədir? Ey yar, ey bütün aləmi qurub xəlq edən, sənin əzizinə and verirəm mən. Al dərdli canımı, ya pərverdiyar, məni sevgilimin yanına apar. Bu canı bərlikdən özün azad et. Apar o dünyaya, könlümü şad et. Deyib bu sözləri baş qoydu yerə, qəbri qucaqladı o birdən-birə. Cananın qəbrini öpdükdən sonra dost deyib canını tapşırdı ona. Məcnun ki dünyadan heçliyə vardı, dünya töhmətindən canı qurtardı. Gəlin beşiyinə qoydu özünü, o yuxuya gedib yumdu gözünü. Siz Nizami Gəncəvinin poeması və Qara Qarayevin simfonik poeması əsasında Leyli və Məcnun radyo tamaşasına qulaq astınız. İştirak edirdilər Leyli Amalə Pənahova, Məcnun Həsən Əbluc, aparıcılar Əminə Yusif qızı və Aydın Qaradağlı.